Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramında bir daha xoş gördük sizi. Soydaş ənənəsinə sadiq qalaraq, bugün də Güneyli-Quzeyli problemlərimizdən danışacaq və sizə çox dəyərli bir qonağımızı təqdim edirəm. Yəqin ki, onun təqdimata ehtiyacı yoxdur. Tarix elmləri doktoru, professor, diplomat, yəni vaxtilə Azərbaycanın İran İslam Respublikasında ilk səfiri olmuş və təbii ki, tanınmış ictimai xadim Nəsir Nəsirdir. Nəsir bəy, vətəndə sizi xoş gördük. Xoş gününüz olsun. Sağ olun, var olun. Mən də bizim soydaşlarımızı Elisin kanal vasitəsilə salamlayım. Onlara xoş gün arzulayım. Sağ olun, var olun Nəsir bəy. Yəni, mən təqdimatda da dedim, Nəsir bəylə bugünkü görüşümüz təkcə bir tarixçi, alim kontekstində olmayacaq. Həm də Nəsir bəyin Güney Azərbaycanımızla bağlı, ümumiyyətlə millətimizin gələcəyi ilə bağlı bir ziyalı, bir ictimai xadim kimi mövqeyini işləyəcəyik bugünkü verilişimizdə. Və verilişimizi Nəsir bəyin bizim üçün Ankaradan ərmağan etdiyi gir şeydən Azərbaycan tarixşünaslığına, Güneyli-Quzeyli millətimizə ərmağan etdiyi, bax bu kitabları istəyirəm təqdim edəyəm, Nəsir bəy, Ankarada olduğu, Türkiyədə olduğu, Trabzonda və Türkiyədə olduğu çox qısa müddət ərzində Azərbaycan tarixi, Azərbaycan türklərinin öndərləri, Quzey Azərbaycan istiqlaldan ikinci işğala, Güney ilə Quzey Azərbaycan sorunları. Bu dörd kitab hal-hazırda qarşımızdadır. Mən buna görə geri şeylərin Nəsir bəyə təşəkkür edirəm. Bu, Azərbaycan tarixşünaslığına, milli dəyərlərimizə ilk öncə böyük bir töhfədir. Buna görə Nəsir bəy, mən sizə təşəkkür edirəm. Mən çox istəyərdim ki, verilişimizin əvvəlində bu haqda danışaq. Təbii ki, bu kitablar haqqında əvvəlki proqramlarda danışmışsınız başqa televiziyalarda Yasəmən xanımla. Bugün mən bir daha təkrar eləmək istəyirəm ki, əsas Güneyli-Quzeyli problemlərimizdən danışmaq istəyirik. Son günlər Güney Azərbaycanda İran Təhsil Nazirliyinin belə bir açıqlaması oldu. Xüsusilə Təbriz, yəni Şərqi Azərbaycan standartlarının belə bir açıqlaması oldu ki, Şərqi Azərbaycan vilayətində 4-cü və 9-cu siniflərə pilot layihə olaraq ana dilimizdə təhsil olacaq. Bu, təbii ki, milli fəallar tərəfindən, hətta bizim tərəfimizdən də bir mənalı qarşılamadı. Siz bir alim kimi, İranı tanıdığınız kimi, bir keçmiş diplomat kimi, bu haqda istəyərdim ilk öncə sizin fikrinizi eşidək. Nə baş verir? Bu kitablarla bağlı təşəkkür edirəm. Amma siz mənə deyil, bu mənim vəzifəmdir. Ona görə bunları yazdım və hər bir, belə deyək, Azərbaycan ziyalısı bu məsələ ilə bağlı fikirlərini və araşdırmalarını ortaya qoymalıdır. Verdiyiniz sual, bu çox önəmlidir. Nədən önəmlidir? Çünki dünyadakı milli hərəkatların bir qismində dil məsələsi durmur. Məsələn, deyək ki, Şotlandiyada dil məsələsi durmur, ya İrlandiyada dil məsələsi durmur. Amma Azərbaycanda dil məsələsi milli məsələnin tam mərkəzindədir. Və 1945-dən bu yana həmişə dil məsələsi deyib durmuşdur və doğru da olanı budur. Həmişə milli qüvvələrin tələbləri arasında milli dilin, yəni Azərbaycan türkçəsinin orada təhsil sistemində, ictimai həyatda işlədilməsi və rəsmi status alması məsələsi öz əksini tapıb. Məşhur sənədlərdən birisi 2006-cı ilin may ayının 28-də qəbul olmuş, mənim ona bir qeyri-rəsmi də əlbəttə Milli Manifesto dediyim 33 maddəlik bir sənəddir. O sənədin başından ayağına qədər ən önəmli məsələsi, yəni o sənədin ruhu milli dilin, türkçənin tətbiqi məsələsidir. 1992-93-də də bu məsələ gündəmdə idi. Yəni bizim o Tehranda işlədiyimiz dövrdə. Onu da deyim ki, bu bizim izləyicilərimiz üçün də məncə maraqlı olar. 1993-də İran hökuməti deməli, o türkçənin orta təhsil sistemində işlədilməsi haqqında qərar vermişdi. Hətta proqram hazırlamışdı. Rəhmətli Cavad Heyət, Prof. Məmməd Sadə,
rəhmətlik Bəqdəli ilə bir yerdə bir komissiya yaranmışdı və onlar bu proqramı onda tutdular. Onda nütki sağ idi mi? Nütki də sağ idi. Allah rəhmət eləsin. Nütki, amma İranda deyildi, bilirəm ki, onda xəbəri var idi. 93-cü ildə belə bir qərar verdi. Amma 93-dən sonra nələr oldu, bunu biz bilirik və bu məsələ bugün artıq yenidən ortaya çıxıb. Əlbəttə ki, milli məsələnin mərkəzində yer tutan bir məsələ bilirik ki, o şüarlarda da öz əksini tapır. Türk dilində mədrəsə olmalıdır, hər kəsə şüarı ən populyar şüarlardan birisidir. Bunu dediniz ki, müxtəlif cür qiymətləndirirlər. Bu müxtəliflik çox normal bir hal. Məncə. Fərqli bir yanaşmanın olması normaldır. Biz də öz fikrimizi deyək, sizin də zaten tələbiniz də budur. Yadınıza gəlirsə, bu İran parlamentində, Milli Şura Məclisində rəsmi adının... İslami Şura Məclisində. İslami Şura Məclisində bu Türk millət vəkillərindən ibarət fraksiyon məsələsində müxtəlif bir yanaşmalar var idi. Və o zaman da dediyim fikri indi də təkrar eləmək istəyirəm. Bu yanaşmalar fərqli idi, fərqli olması da normaldır, anlaşılandır. Amma burada bir meyyar olmalıdır, bu obyektiv bir meyyar olmalıdır. Bunun Azərbaycan milli hərəkatına ziyanı oldu mu, olmadı. Deməli, çox böyük o gözləntilər, çox böyük ondan o umanlar da yanlış idi, amma müsbət bir rolu oldu. İndi bu məsələ ilə bağlı. Bizim ona münasibətimiz necə olmalıdır? Milli qüvvələrin ona münasibəti bir mənalı şəkildə müsbətdir. Bu İran rejimi bundan, belə deyək ki, insanların qılığına girmək istəyir. İmitativ tərəflər də var. Əlbəttə olacaq. Əlbəttə bir qarşımızda bir rejim var. Əlbəttə ki, onların da öz siyasəti var. Amma addım-addım əgər milli hərəkat öz məqsədinə nail olursa, buna sevinmək lazımdır. Təbii ki, bu neçə illərin mübarizəsinin məhsulu. Əlbəttə. Və bu məsələyə görə, türk dilinin rəsmi status alması məsələsinə görə onlarla adam zindana düşdü. Bu işin nə qədər qurbanları var, ailələr dağıldı, biz bunu bilirik. Və şübhəsiz ki, bunu milli hərəkatın bir qazancı kimi qiymətləndirmək lazımdır və o işin arxasında durmaq lazımdır. Nəsib bəy, neçə illərdir bununla bağlı? Mən bir yadıma gəlir, hətta 3 il bundan öncə dərslik belə hazırlandı, amma Zəncanda hazırlandı o dərslik, hatırlayıram. Yəni, bununla bağlı aşağı-yuxarı istək, tələb var, amma hakimiyyət tərəfindən bir zaman qazanmaq. Məsələn, Həsən Ruhaninin dəfələrlə, 2 dəfə deməli, prezident seçkilərində milli dillə bağlı, Konstitusiyanın 15-ci maddəsinin reallaşdırılması ilə bağlı verdiyi vədlər var. Amma artıq 2-ci dönəmi də başa çatır, amma bu vədlərin heç birisi reallaşmış bu günə qədər. Bax, siz necə düşünürsünüz? Bunun reallaşması üçün hakimiyyət nə dərəcədə səmimi ola bilər? Yəni, görünür mü? Yəni, bu perspektiv var mı sizcə? Yəni, reallaşması üçün bu prosesin? Rüfət bəy, mənim fikrimə görə hakimiyyət bu məsələdə heç zaman səmimi olmayacaq. Çünki artıq 100 ildə deyirlər ki, İran əgər çox dillilik, çox kültürlük və çox millətli o statusunu qəbul edirsə, parçalanacaq, bölünəcək. Bu fikir çoxdandır, deyilir, tirajlanır və hökuməti təmsil edən, hakimiyyəti təmsil edən adamların da artıq şuurunda yer alıb. Bunlar konstitusiyada olan 15-ci maddə ki, əlbəttə ki, bu milli hərəkatlara 79-cu ilin sonlarında bir dilənçi payı idi. Onu belə gerçəkləşdirmədən qorxdular. Və bunun yanında bir fikri də deyim. Bütün dünyada təhsil sistemi birinci növbədə bu hakim rejimə, ölkəyə bu məşru, yəni legitim yanaşan vətəndaşlar hazırlamaqdır. Və bir neçə rəsmi dildə olan təhsil sistemini ölkənin gələcəyi üçün təhlükə bilən adamlar var. Amma qarşı tərəfdə deyir ki, siz bizi təcrüyə tələblikdə, separatizmdə filan da suçuruyorsunuz, amma bir gerçəklikdir.
Uşaq evində türkçə danışır, məktəbə gəlir, elə bil ki, başqa bir mühitdə, başqa bir ölkəyə düşən kimi farsça danışmaq məcburiyyətində qalır. Şübhəsiz ki, bu dünya pedaqoji elmi də, dünya təcrübəsi də göstərir ki, bu həmin uşağın inkişafına mənfi təsir edən bir haldır. Hələ bir professor sözünüzə qüvvət olaraq, bir iki ay bundan öncə Bəsəndəgi Farsi deyilən bir sistem yeni tətbiq elədilər. Azərbaycan ostanlarında artıq orta məktəbə, ibtidai sinifə gedən deməli şagirdlərə belə, körpələrə belə fars dilindən imtihan götürmək. Bu, mən yəni 15 il İranda yaşayan biri kimi mən buna əminəm ki, bu həmin ailələrdə artıq öz ana dilində, ailədə belə danışmaq, 6 yaşına qədər ana dilində danışmaq meyillərini belə azalda bilər. Yəni, bu tərəfdən də üstümüzə bu şəkildə gəlirlər. Yəni, siz düz qeyd edərsiniz. Yəni, hakimiyyətin bu sahədə səmimi olmasına mən şəxsən inanmıram. Yəni, amma bu da qazanılmış bir uğurdur. Bəli. Elə deyilmi? Bəli. Bəli. Və Milli Hərəkat, onun o fəallarını bu münasibətlə təbrik eləməyə dəyər. Və həqiqətən bu qan verib, can qoyub bu işə, zindana düşə-düşə əldə olunmuş bir qazancdır və onu dəyərləndirmək lazımdır. Şübhəsiz. Bəli. Bayaqları siz qeyd etdiniz, bu analog olmayan bir haldır ki, bir millət, 35 milyondan artıq bir millət, yəni mən Çabahara qədər getdim, çıxdım, orada da Azərbaycan türklərinin geniş bir arealda yaşadıqlarını gördüm. Daha doğrusu, kompakt halında yaşayırdılar, xalxaldan gəlmişdilər. Yəni, İranın dörd bir nöqtəsində, yəni bizim millət digər etniklərdən, xalqlardan fərqli olaraq həm mərkəzdə, Tehranın yarısı Azərbaycan türkləridir, həm də çevrələrdə yaşayırlar. Və 35 milyonun artıq Azərbaycan türklərinin, bayaqlarda qeyd etdiyiniz kimi, 46-cı ildən sonra mübarizələrinin əsas leitmotivi elə dil olub. Dil bizim orada millətimiz üçün ölüm dirim savaşı olub, qalım savaşı olub, ölüm savaşı olub və şübhəsiz ki, dil faktoru bizim oradakı mübarizənin bugün də əsas önəmlidir. Mən hər zaman deyərəm ki, biz Quzeylilər Güneydə baş verən milli məsələdə, dil məsələsində hər zaman onların yanında olmalıdır. Amma İranın gələcək siyasi politikasını məhz Güneylilər özləri müəyyən edəcəklər. Amma bugün orada gerçəkdən bir mədəni mübarizə gedir. Bu mədəni mübarizədə bizlər də onlara dəstək vermək zorunduyuq. Amma təbii ki, problemlər çoxdur. Nəinki Güneydə, hətta Quzeydə belə milli məsələdə ciddi problemlərimiz var. Bayaqlar siz 93-cü ili qeyd elədiniz. Biz artıq 95-ci ilə Azərbaycanda konstitusiya qəbul ediləndən sonra Azərbaycanda da milli məsələdə sorun yaşayırıq. Biz öz adımızla çağırılmayan bir millətə çevrilmişik, bir coğrafiyanın adı ilə çağırılan bir millətə çevrilmişik. Hələ bir təxminən bir iki ay bundan öncə sizin də bundan bağlı çox gözəl bir müsahibənizi mən izləmişdim ki, tarix özü də millətə görə müəyyən olunmalıdır. Coğrafiyaya görə yox. Yəni, amma bizim adımız belə coğrafiyaya görə müəyyən edilir. Yəni, həm dilimizin adı, həm millətimizin adı. Bundan bağlı istəyərdim ki, bu problemlərin kökü hara gedib çatır və bu problemlərin həlli üçün nə etmək lazımdır? Bu problem Quzeydə də var, Güneydə də var. Biz deyirik ki, Quzeydə milli hərəkatın tarixi daha qədimdir Güneyə nisbətən. Və o birisi xalqlarla, qonşu xalqlarla da müqayisə edirik. Və bunun bir başqa elmi adı da millətləşmə sürəcidir, millətləşmə prosesidir. Quzey Azərbaycanda bu proses 100 il əvvəl, yəni Milli İntibah dönəmində gündəmə gəldi. Onu bizim qiymətli ziyalılarımız ki, bugün biz onlarla fəxr edirik, gündəmə gətirdilər onun elmi, nəzəri, əsaslarını hazırladılar. 1918-20-də bu qəbul olundu, gerçəkləşdi və biz Sovet dönəmi yaşadıq. Bu bizim həyatımızda bir faciədir. Doğru. Və hətta o milli intibah dönəmində qazanılanlar belə bizim əlimizdən alındı. O cümlədən ad məsələsi. Ad çox ciddi bir məsələdir. Həmişə mənim dediyim bir sözü bir daha təkrar eləmək istəyirəm. Bəzi adamlar deyirlər ki, nə fərq var? Azərbaycanlı olsun, Azəri olsun, bilməm, Türk olsun, nə olsun? Deyirəm ki, burada çox sadə bir məntiq var. Əgər belə əhəmiyyətsiz bir məsələdirsə, nədən
Sovet rejimi bunun üstündə əsdi. O da belə nədən 37-lərdə, 38-lərdə filanlarda bu Sibirə gedənlərin ya repressiyanın başqa formalarına məruz qalanların əksəriyyəti o dövrdə sadəcə olaraq türk sözünü istifadə elədiklərinə görə sürgünə göndərdi. Deməli, qarşı tərəf buna çox böyük əhəmiyyət verir. Bunun konsentrə olunmuş, milli şuurun konsentrə olunmuş bir forması kimi qəbul edilir və onluqdur bu. Burada əgər biz taviz vermiş olsaq, biz güzəşdə getmiş olsaq, bizim milli şuurumuz da naqis qalır. Nəticədə bizim milli gücümüz də zəifləyir. İndi gələk Güneyə. Güney, dediyim kimi, 1945-46-dan sonra milli dilə, türkçəyə filana əhəmiyyət verdi. Adını qoydu Quzeyin təzyiqinlə Azərbaycan dili. Yəni, Pişəvəri dönəmi dediyimiz Milli Demokratik Hərəkat dönəmində Azərbaycan. Amma o təzyiqin, o yanlışlığın, yanlışlığı bir tərəfə qoyaq, onun arxasında mahiyyəti nə baxmaq lazımdır? Mahiyyəti nə idi? Ana dilində universitet açıldı. Ana dilində orta məktəblər oldu. Ana dili, deməli, o kitabları çap olundu. Niyə ana dili? Bu da çox maraqlıdır. Azərbaycan dili deyil. Türk dili deyil, ana dili. Yəni, nə rusların o təzikləri, o komünistlərin filan təzikləri... Qızıl ortamı tapmışlar da, belə deyək. Və o kitablar bugün də qalır. Doğrudur. Və bugün, əlbəttə ki, ana dili deyil, türk dili dərslikləri buraxılır. Və bu dil məsələsi millətləşmə sürəcini müəyyən edən məsələlərin başında gələn bir işdir. İndi digər məsələlərimiz yoxmu? Var, əlbəttə. Tək məsələ bu deyil. Bizim tarix şuuru məsələmiz yerinə oturmalıdır. Onda deyim ki, Güney Azərbaycan, Quzey Azərbaycandan fərqli olaraq sağlam bir inkişaf xətti gedir. Burada professional tarixçilər var, institut var, kafedralar var. Amma bizim bir də sovetlərdən qalmış, heç kəsə lazım olmayan, üstə gəl, bizim şuurlarımızı çirkləndirən kitablar filanlar var və alışdığımız fikirlər var. Biz onlardan vaz keçə bilmirik. Amma Güney Azərbaycan, Azərbaycan tarixinin, ümum türk tarixinin bir bölümü olaraq qəbul etdi. Kimlərin hesabına oldu, xidmətlərinin nəticəsiydi. Təbrizli Əlinin o məşhur kitabı, Allah rəhmət eləsin. Gəni-gəni rəhmət eləsin. Allah rəhmət eləsin. Halbuki elm adamı deyildi Təbrizlərdə. Doğrudur, oxumuş adamdır. Oxumuş. Şairdir, milli şairdir. Onun kitabında ya Cavad Heyəti, ya ümumiyyətlə bu... Məhəmməd Taqi Zeytabi. Zeytabi əlbəttə. Və bu varlıq məktəbinin sayəsində çox doğru, dürüst bir yerə oturdu. Milli konsepti doğru. Yəni, yerinə oturdurdular. Buradan gələn nəticə, çox məsələlərdə Quzey Azərbaycan Güney üçün nümunədir. Çünki milli hərəkat daha tez başladı Millətləşmə və sürəcini... burada da Güneylilər də var, Öndərlər kitabında Güneylilər də var, amma Quzeylilər daha çoxdur. Bunu bizim Güneylilər əlbəttə ki, o dəngənin, o balansın pozulması kimi qiymətləndirməsinlər. Yəni, burada deyək ki, Şeyx Cəmaləddin Güneylidir, amma Zərdabi Quzeylidir və digər nəzərə alsaq ki, ən son bu kitaba daxil olan Doktor Cavad Heyətdir. Yəni, gələcəkdə Güneydən daxil olanların potensialı olacaq və yəni, buna ümidliyik. Yəni, bizim Əlbəttir. Üçün Güney çox önəmlidir. Əlbəttir. Və Güney Azərbaycandakı haray haray mən türkəm şuarı bütün türk dünyasının əvəzində bəlkə o hayqırılan, çağırılan bir şuardır. Çünki gəlin müqayisə eləyik. Quzey Azərbaycanda bu şuar gündəndə mi? Türkiyədə gündəndə mi? Türkiyədə bu problem var mı? Var. Var, şübhəsiz. Deyək ki, Türkistanda bu problem var mı? Var. Amma bu şəkildə deməli, müdafiə olunmursa olunmur. Və gələk yenə də bu millətləşmə məsələsinə. Bu kitabın da əsas mahiyyəti odur. Millətləşmə və devlətləşmə məsələsi. Və
bu kitabı kitap evinin tanıtımında belli bir cümle var. Bu kitap hem de Kuzey ve Güney Azerbaycan'da milli harekat programlarının akademik açıklamasıdır. Yani nedir? Milli harekatın karşısında duran problemlerin burada akademik izahı var. Dediğimiz o dil meselesidir, ad meselesidir, tarih şuurudur, kültür meselelerdir ümumiyyətlə və Kuzey Azerbaycan'dan farklı tərəflər de var. Və bu nöqtəni də xüsusi vurgulamaq istərdim. Kuzey Azerbaycan irəlidədir, dediğimiz kimi, təkrar olarak deyirəm, ama Kuzey Azerbaycan'daki durum ideal değil. Sizin de qeyd etdiyiniz kimi, evet, burada da çok problem var. Ve Güney Azerbaycan'da bütün meselelerini Kuzey Azerbaycan'ın o keçdiyi təcrübəyi uyğunlaşdırmaq zorunda değil. Bəzi meselelerde hətta özün daha irəli getirir. Hətta bizim için, dediğim haray haray, mən Türkiyəm, bu misaldır. Bizim için nümunə olabilir. Hər halda orada Azerbaycan'da olduğu kimi bayağı qeyd etdiyiniz 20-ci ildə qurulan Sovet hökuməti bütün milli nələr var idisə hamısını darmadağın elədi. Ən sonuncu 30-cu illərdəki repressiyalarda da yəni nə yaşanıbsa bizim üçün Kuzeydən kənarda yaşanıb. Yəni Rəsulzadə Türkiyədə yaşatdı. Evet. Və digər ziyalılarımız da kənarda o düşüncəni yaşatdılar. Amma Azərbaycanda hər şey ideologiyanın əsrinə çevirdi. Amma Güneydə isə həmin o kommunist rejimi olmadığına görə bəlkə də o, hətta millətimizin adı belə orada bugün də türkdür, dünən də türk idi, 100 il bundan qabaq da türk idi. Doğrudur. Bugün, məsələn, Pəhləvilər dönəmindən sonra formalaşan Azəri termini, əslində onun da müəllifləri Əhməd Kəsrəvi idi, ondan qabaq Rızazadə Şəfəq var idi, hətta Məşrutiyyət dönəmində də məşrutiyyətin aparıcı qüvvələri ki, panirənizmi gətirdilər İrana, bunları siz daha yaxşı bilirsiniz. Onlar özü də Azərbaycan türkləri idilər. Yəni, bu da bizim bir niskilimizdir. Hətta məşrutiyyət dönəmində sizin kitabınızda da var idi ki, Təbrizli Əli məşrutiyyət dönəmində yorğa getdi, onlar bizi mindilər deyə haray qoparar. Yəni, gerçəkdən biz məşrutiyyət dönəmindən sonra Qazarların zəifləməsi və yenidən Pəhləvilərin İran taxt tacına üçüncü dəfə Əhəməni, Sasani və üçüncü dəfə Pəhləvilərin gəlməsi bizim üçün milli problemləri yaratdı. Halbuki Pəhləvilərdən öncə nə Qacarlar, nə Səfəvilər dönəmində, nə də Qəznəvilər dönəmində farsların, yəni qeyri-türklərin bir problemi yaşamamışdılar milli məsələlərlə bağlı. Yəqin ki, həmin dönəmdə millətləşmə məsələləri də yox idi, təbəyə məsələləri var. Amma bugün bizim Güney Azərbaycanda millətimizin savaşı bir də qayıdırıq dil məsələsindən. Çünki bugün dil önəmlidir. Necə ki, Martin Heideggerdir ki, dil varlığın evidir. Bugün gerçəkdən Güney Azərbaycanda bizim millətin varlığı dilə bağlıdır. Bugün pilot layihə kimi başlana bilər, sabah tam orta məktəb olmalıdır. Amma bu dilin gerçəkdən bir bazarı olmalıdır. Bu dilin, məsələn, İbtidai siniflə məhdudlaşmalı deyil, orta məktəblə məhdudlaşmalı deyil, universitetlə məhdudlaşmalı deyil, həm də ölkədə bu dilin istifadə edilməsi üçün şərait olmalıdır. Bundan ötürü də mənə elə gəlir ki, sizin də qeyd etdiyiniz kimi, güneylik soydaşlarımızın mübarizəsi bununla bağlı hələ də davam edəcək. Yəni, mənim şəxsi düşüncəm budur ki, bu dili əgər biz Güney Azərbaycanda yaygın dil, önəmli dilə çevirmək istəyirsə, mütləq rəsmi dil olmalıdır. Bax, bugün siz bu yöndə bir alim kimi, bir ziyalı kimi, biz de tekrar edirəm, bir ictimai xadim kimi, güneydə gedən proseslərin perspektivini necə görürsünüz? Çox önəmli bir neçə məsələni qaldırdınız. Nədən İran dediyimiz bu dövlətdə, İran İslam Cumhuriyyətində bu Türk şuurunu, bilincini Kuzey Azerbaycan'dan farklı olarak aradan apara bilmediler. Doğru. Kuzey Azerbaycan'da bir totaliter bir rejim vardı. Yani komünist rejimi kimi, totaliter başka bir rejim. Hele beşeriyet keşfedemeyin. Bəli, analogu yoktu. Ve burada olan zulüm, güneyde çok arzu eliyipler. Ama ona nail olmayıplar. Baxın, iki gündən sonra Əhməd Bəyağaoğlunun haqqında onun yübileyi gəlir, 150 illiyi. Onun yaradıcılığında bir xət var. Millilik ilə, yəni türklük ilə
bu çağdaşçılığın, İslamın münasibəti. Çox maraqlı məsələlər var. Əsrin əvvəllərində, keçən əsrin əvvəllərində o Tağzadələri, o Rıza Şəfəqlər filanlar. Dedilər ki, İran bu çağdaşlaşsın, müasirləşsin, o milli məsələlər önəmli deyil. Və o milliyyətçiliyi çağdaşçılığı qarşı qoydular və ona tabi elətdirdilər. Farsın da işinə yarıydı, Fars daha doğrusu o irqçisinin də işinə yarıydı, o cür də davam elədi. Və İran modernləşdi mi? Rıza Şah dövründə bəzi adamlar, bizim milli fəallar deyə bilərlər ki, bundan modernləşməyidi filan da. Amma məsələn, mahiyyətinə gəldiyimizdə görürük ki, yox, modernləşdi. Bizim xeyrimizə olmadan belə modernləşdi. Quzey Azərbaycan modernləşdi mi? Modernləşdi. O, Əli bəy Hüseynzadənin o məşhur üçlü düsturunda olan Türk qanlı İslam imamlı Frenk qiyafəli olalım dedi. Olalım. Qiyafəmiz dəyişdi. Qalstuqdu filan nə olduq, o çıxamızı filanı çıxartdıq. Amma bu yetmədi. Və təcrübə göstərdi ki, bu yetmir və bir ildən sonra, bu çox diqqət çəkən bir məsələdir, həmin o üçlü düsturun üçüncü hissəsində dəyişiklik elədi. Dedi ki, firəng düşüncəli və qiyafəli olan, yəni düşüncə dəyişmirsə heç bir xeyri yoxdur. Üzdən bir dəyişiklik olacaq ki, oldu. Bizim son 100 illik tariximiz, faciəli tariximiz də elə budur. Yəni, modernləşdi Azərbaycan xalqı, quzeydə də, güneydə də. Amma o düşüncəsi deyil. Qiyafə olaraq modernləşdi, amma mahiyyət olaraq. Üstəgəl, o türkliyə də çox böyük bir zərbə vuruldu. Bir zamanlar, hətta onu da deyim, 91-dən əvvəl biz güneylərlə danışanda deyirdi, baba o nə deyəm, nə deməkdir yəni, hə, özəlliklə bu solcu kəsim. Doğru. Etiraz eləyərdi. Bizim komünistlərdən 5 betər bir komünist kəsilmişdilər olardı. Xüsusən bura gələndə bizə komünizm dərsi verdi. Kalsiyyə dağıq tərəz aş. Bəli, bəli, eynən. Biz də deyirdik ki, biz Məkkədən gələn biz, daha doğrusu belə bir misal var da, Həcdən gələn biz, dərs verən də siz, eləmi? Xəbər verən də siz. Biz bunu yaşayırıq, siz gəlib bizə bunu dərs verməyin. Şükür, aşırı fanatizm var idi. Şükür, indi dəyişdi, doğrudur və indi bizim o solçu deyilən kəsim daha gerçəkçi baxır məsələlərə və dediyim o çağdaşçılıqla milliyyətçiliyi də ayrı baxmır. Zaman var idi onlarla, yüzlərlə, minlərlə insanlar özlərini fədailərin, mücahidlərin, digər o təşkilatların o tərkibində fəda elədilər. Qurban elədilər, İran üçün qurban elədilər. Bu yenə də Təbrizli Əlinin o kitabına yəsək, İran üçün o fəda eləyən deyir bizim o bilinçsiz insanlarımız. O da yana-yana yazırdı bunu. Və bu bizim din məsələsi, bizim varlığımızın qəbul olmasıdır. Bir daha təkrar olaraq bunun altını çizərək deyək, buna gerçəkçi yanaşaq. Və ən önəmlisi, sahib çıxaq, bundan yetinməyək, bundan kifayətlənməyək və daha kütləvi hal almasını təmin edirik. Çünki, baxın, söhbətimizin başında dedik də, ana dilinə sahib ola bilməyən millət, əlbəttə evində danışır, onu heç kəs əlindən ala bilməz, deyil mi? Amma onun rəsmi statusuna sahib ola bilməyən millət, uşaqlarını da doğru dürüst böyüdə bilməyəcək, yarımçıq qalacaq. Biz Tehranda xüsusilə və qeyri-Azərbaycan vilayətlərində bu faciəni yaşayırıq. Yəni, açıq-aşkar asimilasiya gedir. Hətta mən bir daha gözümlə gördüyüm də, bayaq dediyiniz ki, Həcrdən gələn mənəm, siz özünüz də şahid olmuşsunuz zamanda, bu millət bunu yaşayır. Amma perspektiv var. Ona görə ki, konsept düzgün qoyulub. Kütləşmək, müasirləşmək düşüncələri orada, düşüncə və paralel getirməli, bir-birini tamamlamalıdır. Əgər Tehranlı bir Azərbaycanlı ailə, yox baba, nə deyə, dünya da o dil məsələsindən keçdi filan, çox yanlış bir fikirdir. Aynen. Bir dünyaya çıxsınlar, biraz məsələyə gerçəkçi baxsınlar,
Və o çağdaşçılığın, o parıldayan tərəfinin arxasında bir milliyyətçiliyin də olması və bunların həqiqətən Avropası da belədir, Amerikası da belədir, onları bir-birini tamamladığının fərqinə varsınlar. Şübhəsiz. Bəli. Nəsib bəy, mərhum Əbülfəzl Elçi bəyin məşhur bir deyimi var, yəni Qarabağın azadlığı Təbrizdən keçir. O deyim haqqında fərqli fikirlər oldu. Bir dəfə Güneylilərlə söhbətimdə mən dedim ki, mən belə düşünürəm ki, Təbrizin də azadlığı azad demokratik Azərbaycandan keçir. Bir bilim adamı kimi, ömrünü bu yollara sərf etmiş bir insan kimi, mən istəyərdim ki, Güneydə gedən proseslərə bir quzey pəncərəsindən baxaq. Quzeydə nələr baş verməlidir ki, bax, biz 92-93 təcrübəsini yaşayırıq da. Hətta mən sizə demişdim, həmin dönəmdə soruşdum mən soydaşlarımdan ki, siz 92-də Azərbaycanda yeni dövlət qurulub, siz də səfir getdiniz ora, yəni İrana. Və orada soydaşlarımızın mənə bir mənalı şəkildə cavabları bu oldu. Yəni, neçə illər hər kəsdən soruşdum, xüsusilə milli düşüncəli insanlardan ki, biz onda arxamızda bir dövlət hiss edirdik. Bəli. Bax, bugün Güneydə yaşayan bizim indi 4-dən 3-ümüz oradadır, 4-dən 1-imiz buradadır, bəlkə də artıq. Bax, o Quzeydə hansı proseslər olmalıdır, Quzeydə hansı işlər görülməlidir ki, bax, Güneylilər də öz haqlarına çatmazdır. Bir bütövlük məfkurəsində biz hər zaman sizlə də bundan bağlı proqramlarımız olur. Bax, buna soydaşlarımıza bir dəstək olsun. Bir alim kimi də bunu eşitmək istəyirəm sizdən, bir də ictimai xadim kimi. Təşəkkür edirəm, sağ olun. Çox geniş bir sualdır. Şübhəsiz, yəni tez Bu, şəkildir. Quzey Azərbaycanla bağlı mənim bir müqayisəli bir fikrim var. Sovet dövründə biz özümüzə dedik ki, biz türk deyirik, əl çəkin bizdən. Demirsiniz Azərbaycanlı, qəbul edirik. Amma bizi türk olaraq əzdilər. Bizi türk olaraq bir-birimizdən ayırdılar, parçaladılar. Türkiyə haqqında Sovet Azərbaycanı mətbuatında yalnız mənfi şeylər yazdılar. Eləmi? Və eyni zamanda biz dedik ki, biz ateistik, əl çəkin bizdən, az döyün bizi. Amma bizi müsəlman xalqı olduğumuza görə əzdilər, parçaladılar və bir də gördük ki, valla bizim nə deməyimizdən asılı olmayaraq qarşı tərəf öz bildiyini eləyir. İndi, biz nə qədər desək ki, bu Quzey Azərbaycandır, o Güney Azərbaycandır, onun tarixi fərqlidir, bunun tarixi fərqlidir, bizi bütün Azərbaycanı olaraq görür. Bugün olmasa belə, sabah bunun bir yerdə olacağını göz önünə alır. Ən azından İran rejimi. Və bizim güneylilərin də çox yaxşı analizləri var bundan bağlı. Deyir, İran rejimi artıq anlayıb ki, gec tez Azərbaycandan çıxıb gedəcək. Ona görə burada müəssisə tikmir. Ona görə Rıza Şah dönəmində Say da var da, 37 məhsidir, əgər yanlış olmasın o rəqəm. Bir Miyandovda şəkər fabriki qurmuşdu. Qalanların hamısı Azərbaycandan kənardaydı. Bundan sonra o oğlunun, Məmməd Rızanın o rejimi dövründə Azərbaycana necə yad münasibət oldu. Azərbaycanı sıxdılar. Hətta rejim dəyişildi, belə o münasibət dəyişmədi. Bəli. Bəli. Ələkbər vilayətinin də bayaq dediyiniz kontekstdə bir çıxışı var ki, gec-tez bizdən ayrılacaqlar, ora sərmayə qoymayaq. Bəli. Və son illərdə artıq bunu açıq-açığına yazılır. Və biz nə edəməliyik? Biz də birinci növbədə, əgər biz siyasi olaraq, iqtisadi olaraq bu bütövlüyə nail ola bilmiriksə, ideolojik olaraq, psixolojik olaraq, mədəni olaraq, bütövlüyümüzü yaratmalıyıq. Bu nə deməkdir? O qədər geniş sahələri var ki, o dediyimiz o işin, şuurlarımızda bu dərs kitablarından gələn, tarix kitablarından gələn bir bütövlük hissi olmalıdır. Mənim yadıma gəlir 9-cu sinif idi, əgər yanlış olmasın, ya 8-ci sinif idi. Biz orta məktəbdə Xəlil Rıza rəhmətliyi bir də Qulam Rıza Beqdəlini dəvət etmişdik. Qulam Rıza Beqdəli bizim uşaqlara durdu, dedi ki, Güney Azərbaycan şəhərlərini sayın. Təbriz qaldı. Tehran dedi yanlışdır. İsfahan dedi yanlışdır. Və çox bağışlayın, o zamanlar da mən elə maraqlandım. Nəsib sən bu dostların filanın günahlarını yuya bilərsən.
Allah rəhmət eləsin hər ikisində. Bugün əgər Quzey Azərbaycan məktəblisi belə vətəndaşı bir yana qalsın, Güney Azərbaycanın şəhərlərini saya bilmirsə, bu bizim faciəmizdir. Gerçəkdən. Və Güney Azərbaycan ədəbiyyatı burada çap olunmursa, təbliğ olunmursa, bu bizim faciəmizdir. Onu da deyim, 92-93-də bizim bəzi təşəbbüslərimiz oldu. Məsələn, onlardan birisi. Biz çağırdı orada bu türk əsilli böyük sərmayə sahiblər. O cümlədən Xoylu ailəsi var, bilirsiniz, İranda ilk fabrikinin əsasını qoyan. Və bir müşavirə keçirdik. Bir yeməkdə yədi. Səmin bir yemək. Dedi ki, bu sizin vətəninizdir. Rəsmi tarixçilik demirəm ki, bu İranın qədim torpağıdır filan. Niyə getmirsiniz oraya? Al, bax, bu sizin vizanız, ha, buyurun, gedin. Onlar da dedilər ki, çox vacib bir məsələdir. Biz pul xərcləməkdən qorxmuruq. Dediyiniz kimi, vətənimizin bir hissəsidir, gedirik. Amma gedəndə bilək ki, hara gedirik. Və güneydən, onu da deyim ki, orada sərmayə də var. Çünki ənənəvi olaraq İran sərmayə baxımından çox zəngindir. Bu bir başqa bir məsələdir. Və təkliflərimizdən birisi buydu. 4 nəfəri mən prezidentə təklif eləmişdim. Demişdim ki, Axundov yenə yerindəmi? Vahid Axundov. Xeyr. Xatırlamıram. İqtisadi məsələcə müşavir. Bəl. Deyəsən, qalır. Dedim, onun yanında bir də Güney əsilli bir müşavir olsun. Çox gözəldir. Heç eləməsin. Güneydən, Təbrizdən gələn adam deyəcək ki, dadaş, burada durum necədir, vəziyyət necədir, bir mənə izah ilə görün bunun qanunları, filanları, bu xarici sərmayə ilə filanla bağlı necədir. Və biz əslində bu şansı çox itirdik. Keçən bu 28 il ərzində çox itirdik. Bizim proqramlardan birisi də o zaman 1000 tələbə almalı idi Türkiyə, Azərbaycanlı. Elə mi? Və biz dedik ki, o 1000 tələbənin əvəzində biz də Güney Azərbaycanda 1000 tələbə alacaq. Gəlsin. Amma bir baxın, Quzey Azərbaycanda bugün Zimbabvedən gələn tələbə ilə Təbrizdən gələn tələbə arasında heç bir fərq qoyulmur. Hər ikisində əgər yanlış olmasın, 2500 ya 3500 təhsil haqqı alırlar, manat. Bu da çox anormal bir hal. Hətta qanunvericilik bazamızda buna imkan vermir. Yəni, siz demişkən, Zimbabvedən gələn də burada əcnəbi sayılır, Güneydən gələn də, Borsalıdan gələn də, bundan bağlı da dəfələr də demişik. Azərbaycanda bundan bağlı iki qanunvericilik aktı var. Biri 2002-ci ilin dekabrında qəbul olunmuş, xaricdə yaşayan Azərbaycanlılar bağlı dövlət siyasəti qanunu, bir də miqrasiya qanunu. Hər ikisində siz deyən kimidir. Əslində o qanunu mən bir zamanda Milli Məclisdə dedim, onu əgər gerçəkləşdirsələr, çox gözəl orada müddualar var. İstəsələr, baxın, o tələbə məsələsi bir yana qalsın. Dünyanın hər yanında ikili vətəndaşlıq var. Kütləvi şəkildə olmasın. Amma bizim milli hərəkat fəallarına burada sahib çıxmamaq, özü bütün Azərbaycan idealına vurmuş ən böyük zərbələrdən birisidir. Onların özlərindən danışsanız və əslində bir sənətli filmlər filanlar da çəkmişlər, bir haray salmışlar ki, belə bir problem var. Nəysə, problem çoxdur, amma gələk yenə də o məsələ. Biz ən azından bu yeni nəsildə bütün Azərbaycan bilinci, şuuru yaratmaq zorundayıq. Çox gözəl Nəsib bəy, o qədər bu məsələ geniş şaxəlidir ki, nəinki bir verilişə, nəinki 10 verilişə sığmaz. Yəni, siz özünüz illərdir televiziyada bundan bağlı suçlarınızı edirsiniz. Mən bugünkü verilişdə gəldiyinizə görə və təbii ki, Ankara Universitetində çalışdığınız müddətdə, Trabzonda çalışdığınız müddətdə Azərbaycan tarixinə verdiyiniz töhfələrə görə və gerçəkdən güneyli quzeyli düşüncəmizi üst düzəydə, üst səviyyədə yaşatdığınıza görə sizə təşəkkür edirəm və bu 19 güneyli quzeyli fikir böyüklərimizin kitabına baxarkən də içimdən bir his keçdi ki, nə vaxtsa indi siz 50 ildən, 30 ildən, 100 ildən sonra da burada sizin də adınız olacaq. Buna görə ümidvaram buna, ümidvaram ki, sizin fəaliyyətləriniz davam edəcək. Valla, mənim elə bir iddiam yoxdur. Məncə, hər kəs
öz işini namusla yerine yetirsə o yetərdir. Hər halda Nəsib bəy, sizin həyat yolunuza baxanda təxminən 25 il Azərbaycanda olduğunuz müddətdə 5-6 kitabı çap eləmişsiniz. Amma 5 ilə yaxındır səhv eləmirəm Türkiyədə. Trabzon həyatı, Trabzon mənim həyatımdan silin lütfən. Yəni 3 il Ankara'da. Çünki orada mən yaradıcılıqla məşğul ola bilmədim 3 ildə. 3 ildə bu 4 kitab, bir də 6 kitabınız olub, ya bundan başqa da var. Əvvəl 6 kitab. Yəni 6 kitab bu keçən şeydən böyük uğurdur. Yəni bir alim üçün, yəni bir bilim adamı üçün bir uğurdur. Buna görə də sizə təşəkkür edirik. Əzizlərimiz, verilişimizi, yəni soydaş proqramının bugünkü buraxılışında tanınmış alimimiz, hal-hazırda Ankara Universitetinin professoru, tarix elmləri doktoru Nəsibi ilə günəli uzaylı məsələlərimizi danışdıq və ümid edirik ki, soydaş izləyicilərimiz üçün də maraqlı oldu. Sağ olun, sağlıqla qalın. Bir daha cənab professor, təşəkkür edirik. Mən təşəkkür edirəm, sağ olun.